Intro. Intro. Merhaba ya salam dostlar, bugün benim YouTube kanalımdasınız yine ve bugün yine hiç kimin çekmediği bir video ile karşınızdayım. Bugün çantamda ne var videosu çekecek? Görelim benim çantamda ne var uşaklar. Gördüğünüz gibi çantam bu markadandı. Tabii ki bunu almışam ben LCY2'den ve çantamın esas gözünü açtırda bizim karşımıza çıkır bir adet bu. Sizi turbulansa salıram hal-hazırda. Şakayam bugün. No God! Ve bu darağı mən almışam Amerika'da səyahətimdən. Çok güzel darağdır, size göstermek istedim. Gördüğünüz gibi çok qəşəng darayır insanın saçını. Ve Madame Coco'nun bir diş fırçası var burada. Fokus lazım bir dana zahmet olmasa. Neyse, bu san çok severek dişlerimi fırçalıram. Gördüğünüz gibi burada mənə Instadan hediyə olunan bir maska var. Bu maskanın yumaq olur. Heç cür bu maska nanoteknologiya ilə yaradılıb. Və bu maskanı yursan və bir də görürsən ki yuyulur maska. Və burada bu nədir bilmirəm hal-hazırda, amma çox sevərək istifadə edirəm və çantamdan çıxan bu mənə hədiyə olunub bu da. Gördüyünüz kimi patsivetti köynəyimlə. Bu çox gözəl pul kisəsidir və gördüyünüz kimi buradan açılır, hətta bir dənə də açılır və görürsünüz ki kaşlokdur. Və bu da LCY2-dən alınıb və mənə hədiyə olunub. Və burada prezervativ qutusu var. Bunu da mən almışam Vasmoy'dan, amma Vasmoy'daki New Yorker'dan. Bu elə belə deyil, amma içində hal-hazırda öz 3-4-ə çəkilir. Gördüyünüz kimi çantanın həcmi çox böyükdür. Bu bitmir. Yəni burada gördüyünüz kimi bir dənə darağım var. Bu darağla da saç darayıram. Gördüyünüz kimi və keçək. Mən bunun içində siqaret də gəzdirirəm. Gördüyünüz kimi siqaret paketimdir. Rotmans şirkəti mənə bunu hədiyyə göndərib və çox sevərək istifadə edirəm. Və bir ədəd vazelin. Burada nə gəzir bilmirəm. Bir ədəd alışqanım var. Bu alışqan London səyahətimdən mənə qalan tək şeydir. Gördüyünüz kimi bu da köynəyimdən patsiv etdi. Çünki mən rəng uyumuna çox önəm verən bir video bloqram. Burada bir ədəd də maska var. Bunu aptekdən mənə hədiyə ediblər ki, gizli lah maskasız niyə gəzirsən? Burada sənətlər var. Burada biletlər var. Burada şəxsiyyət vəsiqəm var. Çünki bu yaxın zamanda mən iş səyahətinə çıxıram ölkədən xaricə. Ona görə də bu səyahəti gerçekleştirmek için bunları her zaman üstümde gezdiririm. Ve burada bir adet müşriyum var. Bunu şamanlar mənə hediye edib. Gördüğünüz kimi bu müşriyi çok istifadə edə bilməsəm də severek çantamda gezdiririm. Çünkü mən gizlilahım. Ve çantamın esas cibi bitti. Burada bir gizli cib var. Bu gizli cibi açıq ve içi boşdur. Çünkü bizim eskimden gizlədəcəyimiz yoxdur. Keçək ikinci cibinə. İkinci cibində bir ədəd tibbi gel var. Bu spirtdən gec bitir deyə bunu alıram. Burada da bir spirt var. Çünki bu mən təmizkaram. Uşaqlar, bu məndən asılı bir şey deyil. Mən təmizkaram. Burada bir ədəd Xiaomi-dən powerbankım var. Powerbankla telefonumu şarj edirəm bitəndə. Burada bir ədəd ətirim var. Egoist. Bunu 20 yanvardan mənə hədiyə ediblər. Burada açarlar var. Gördüyünüz kimi bu bruloku mənə
bu bloku oğurlamışam əslində. Bu da passivet bir köynəyimdən və mən şokdayım hal-hazırda. Burada gördüyünüz kimi bu var. Bununla qapı açıram, belə basıram. Eləyir və qapı açılır və texnologiya hara gedir ilahi. Burada bir ədəd D-roll saqqızım var. Gördüyünüz kimi bu D-roll saqqızını mən çeynəmək üçün almışam və çox sevərək çeynəyirəm. Gördüyünüz kimi çantam bu qədər idi uşaqlar. Mən çox həyəcanlı idim çünki bu mənim ilk çantamda nə var videosu idi və gördüyünüz kimi çantamda bu qədər şeyi gəzdirə bilirəmsə deməli bu çantanı almaq olarmış. Və əgər çantamı bəyəndisə kanalıma abunə olub videoya like atıb Instagramda məni izləyib iş tapında mənə nə olar?